yaşadığım fani dünyada. Asil Han, 5 gün yaşadığım fani dünyada. Onun 4 günü dəmlə keçdi. Bir cəbabat oldu, bir gün ortası, bir gün ortası. Bir cəbabat oldu, bir gün ortası. Təh bir gün ortası, dəmlə keçdi, dəmlə keçdi. Heç kəs, heç kəs mənəm deyib şeşələnməsin. Yanan ocaqların sönən vaxtı var, sönən vaxtı var. Ömürlük səmada, quşda dayanmır, onun da göylərdən. İnan vaxtı var, inan vaxtı var. Qaynaya, qaynaya, qazandaşanda. Sərhədi keçib, həddin aşanda. Axalam oğlu, fələyin yanına yaxınlaşanda. Təkərin geriyə dönən vaxtı var. Az ötən günləri say vətən oğlu. Ömür yadigardır bir vətən oğlu. Dünya belə qalmar ya, ya, ya. Ay vətən oğlu. Dünya belə qalmaz. Ay vətən oğlu. Yoxsul, yoxsul uzaqlayır, yanan vaxtı var. Var ol, var ol. Canı, canı. Sert olmak insanını hürmetten salar. Sert olmak insanı hürmetten salar. Biraz da yumuşak ol, imkanın varsa. Ne kadar, ne kadar. Şanlıyorsan zeyvet ayak ol, imşanım var sayın. Sağ ol Aytural. Dəhliyaya, dəhliya, halını əhli hal kimi. Söz dalı sözlənir, olsun bal kimi. Aksakalla danış, aksakal kimi. Uşaqla, uşaqla, uşaq kimi danış. İmkanım varsa, imkanım varsa.
Bir sarraf ol, bir sarraf ol özlüğünde, özünde. Sətkən yaxşıya gül ək oğul. Şah tut qamətini namərd önündə, mərdin ayağına əyil çök oğul. Danışanda sərhət saxla sözündə, dolanmasın o töhmətlər izində. Öz kərənini seçməmiş öz gözündə, özgənin gözündə gəzmə tük oğul. Dünya durur, lakin insan tələsir. Əcalın qılıncı vaxtında kəsir. Qarda olub yaşamaqdan su kəsir. Şahin olub üçün yaşa, sək olun. Yaşağı sıxar. Gəlsin. Var olsun elmi gözəl oğlu Sırxan qardaşım, var olasan qardaşım. Sağ ol, ay Toral müəllim. Bütün musiq işlərimiz var olsun mənim qardaşlarım. Şəmkir qrupu. Uyma bu dünyanın, uyma bu dünyanın dövlət var ola. Heç kim yıldığını aparmır gören. Bir kalbi sönmeyen çırak olayım canım varsa. Vay görsel kederler, toy görsel saplan. Ölmür yıkılana el tutan insan. Sen de bu şairinle amelli Melkhan. Sen de bu şehirle amelli Melkhan. Allah rahmet eylesin. Allah rahmet eylesin Melkhan müəllimə. Can ölenlere. Nəğməni dudaq ol, imkanım varsa idi. Hey, Jeremy!